Nərimanov rayon polis idarəsinin əməkdaşları narkotik vasitələrin dövriyyəsi ilə məşğul olan və üzərində qanunsuz odlu silah sursat gəzdirən şəxslərə qarşı əməliyyatları son bir ay ərzində də davam etdirib. Tədbirlərlə saxlanılan Tehran İsmailov, Elçin Məmiyev, Yusif Yusifzadə və Məlik Əzimov paytaxt ərazisində narkokuryerlik edən əsas şəxslərdən olublar. Onlardan ümumilikdə 9 kilogram müxtəlif növ narkotik vasitə və psixotrop maddə aşkarlanıb. Tədbirlər zamanı saxlanılan digər şəxslərdən isə ümumilikdə 10 kilograma yaxın narkotik vasitə dövriyyədən çıxarılıb. İran vətəndaşı mənim iki nərmanın qayrılığında narkotik vasitəni götürüb. Danışdıq, madəni biz üçün qorba etən nərmanı var, oradan gedib götürəsən. Nəşi olan salafanı götürmüşəm, polis əməkdaşları mənə saxlayıb. Həyata keçirilən digər əməliyyat zamanı üzərində qanunsuz olaraq odlu silah gəzdirdiyi üçün saxlanılan Pərviz İbiyevdən isə bir ədəd Makarov tapançası aşkarlanaraq götürülüb. Faktlarla bağlı Nərimanov rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və saxlanılanlar barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.